Sabunçu qəsəbə sakini Tahirə Ağasıyeva Sabunçu rayon icra başçısı Adil Vəliyevdən şikayətçidir. Şikayətçinin dediyinə görə Adil Vəliyev yaşadıkları evin karşısında 4 hektarlıq ərazidə mərmər sexi tikdirir. Bu tikilinin yerinə ərazidə park salınmasını istəyən qəsəbə sakini Prezident Administrasiyasına və bir sıra nazirliklərə icra başçısından şikayət edib. Qadın bildirir ki, bundan sonra Adil Vəliyev yaşadığı əraziyə gəlib. Yaxınlaşanda dedim ki, bəs bunu tikdirmisiniz, bu layihə qəbul olunub, bəs bu necə olur axı? Burada cəmaət yaşayır. Düz ağzımızın içində bu boyda mərmər sexi tikilir. Qayıtdı ki, sənədini ver görüm, hələ görüm, abrımı tökmüsən yazmaqdan, nə bilim, nə? Bunun evini söktürəcəm, götürdü telefonu zəng vurdu ki, məsələ, Ramin, gəl, gəl, bulduz yeri gətirin, bunun evini sökür. Tahirə Ağasıyeva deyir ki, həmin gün icra hakimiyyətinin işçiləri 3 saat qapısında gözləyib, ona ərizə yazdırdıqdan sonra gediblər. Bax, mən Tahirə Ağasıyeva yazdığım məktublarda çəkdiyim dövlət məmurlarının adlarını çəkməklə ərazimizin problemlərini tezliklə həllini tapmasını istəmişəm. Onların və sizin mənafiyinizə toxunmaq istəməmişəm. Və bugün də aramızda olan konflikt bir daha təkrarlanmayacaq. Təəssüflər olsun ki, mənim yazdığım problemlər öz həllini bugünə qədər tapmayıb. Xahiş edirəm ki, ərazimizin problemlərinin həllində bizə köməkli göstərəcək. Bu məktubu yazdım, ondan sonra çıxıb getdilər. Ərazidəki bəzi sakinlər də tikintidən narazı olduqlarını deyirlər. Əlbəttə, biz də istəyirik ki, gözəllik olsun da. Əlbəttə, yaşıllıq olsun, park olsun, axşam çıxaq oturaq, dincələr, neynirəm mərmət sıxımə, tozu torbağı nəfəsimə geçsin. Körpə uşaqlarımız böyüyür. Mən elə gəlir ki, bu yersizdir. Mərmər tikmək əvəzinə gətsin, burada gözəl park salsın. Ya gətsin bir dənə yaxşı market eləsin, balaca bir yüngülvari market. Cəmaat o ana bu ana edənə kimi geçsin çıxsın, içində alverin eləsin. Bu kəzadın içində, bu qəsəbənin içində mərmər sıx olar. Şikayətçi onu da deyir ki, icra hakimiyyətinin işçiləri tikinti aparılan ərazinin Sokara aid olduğunu desələr də, sakinlər bu ərazidə yalnız birincinin işçilərini görüblər. Tahirə Ağasıyevanın söylədiyinə görə bundan sonra başına bir iş gəlsə, bunun səbəbkarının Adil Vəliyev olması ilə bağlı artıq 102 xidmətinə də məlumat verib. Meydan TV şikayətçi ilə birgə Sabunçu rayon icra hakimiyyətində olub. Mühafizəçi qurumun mətbuat xidmətinin olmadığını, icra başçısına jurnalistin və şikayətçinin gəldiyini bildirdiyini deyib. Cümə günü Adil Vəliyevin saat 17-yədək qəbul saatı olsa da, o saat 16 radələrində haqqındakı ittihamlara cavab vermədən binanı tərk edib. Adil müəllim, Adil müəllim. İş saatı bitdiyindən Sokara mövqeyini öyrənmək mümkün olmayıb. Meydan